Bakıda yeniyetmə qız itkin düşüb. Lent Azın məlumatına görə 15 yaşlı Bayramova xanım Səbuy qızı iyunun 16 saat 11 radələrində Dədə Qorqud Parkına getmək adı ilə yaşadığı Nərimanov rayonu Bakı Xanov küçəsindəki evdən çıxıb. Bundan sonra onunla əlaqə kəsilib. Bu barədə onun anası Bayramova Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinə müraciətində bildirib. Daxil olan müraciətlə bağlı araşdırmalara başlanılıb.